Salam, mən Azərbaycan, Bakı, Tənsibeydə 30 yaşım var. 2018-ci ildə xoral kolit xəstəsiyəm. İlk başlarda xəstəliyi çox da ciddi almırdım. Tualet sayımın artdığını gördüm. Onunla bərabər yeyən çəki itkis də var idi. Həkəmə getdim, müayinələrdən keçdikdən sonra xoral kolit diaqnozu qoyuldu, macəraya başladıq. Bir iki ay vəziyyətim yaxşı oldu, yenidən pisləşməyə başladı. Dərmanlar yəni heç kömək etmirdi. Qanamam daha da artırdı, çox səyifləmişdim. Tez-tez infeksiyalara yoluxurdum. Xəstələnirdim, qızdırmam olurdu, kolitlə yanaşı başqa xəstəliklərim də görülməyə başladı. Yəni göz görməm çox zəifləmişdi. Ayaqlarımda yəni gəzsə bilməyəcək qədər çox ağrılar olurdu, böyrəklərimdə ağrılar olurdu, yüksək təzyiqim olurdu. Zamanla gördüm yox, yəni dərmanları içməmə baxmayaraq mən yaxşılaşma yoxdur. Daha da pisləşirəm. Başladım YouTube-da təbii yollarla müalicəsinə axtarmağa. Mustafa Ərdoğan Hoca çıxdı qarşıma, onun videolarını izlədim. Onun da bu xəstəlikdən əziyyət çəkdiyini öyrəndim. Və sonra sağaldığını öyrəndim və çox sevindim, ailəmə danışdım, sarı kitabı aldım, oxudum. Ondan sonra həca ilə diyetə başladım. İndi diyetimizin 19-cu ayındayam. Allah'a çox şükür, 1 ildən sonra məndə yaxşılaşma başladı. Dərmanları kəsdim, kolitlə yanaşı başqa xəstəliklərim də düzəldi. İlk başlarda diyet bir az çətin oldu, amma indi izin verilən bütün qidaları yirəm. Yəni çox yaxşıyam, hocamə sonsuz təşəkkürlərümü bildirirəm. Bu yolda mənə çox, çox, amma çox dəstək oldu. Çox sağ olun hocam, Allah sizdən razı olsun.